Tədros Atanom Gibreyesus Evhaməliyevi prezident seçkilərində qələbə və COP29-un ölkəmizdə keçirilməsi münasibəti ilə təbrik etdi. Dövlətimizin başçısı təbrikələrə görə minnətdarlığını bildirdi. Görüşdə 11-ci Qlobal Bakı Forumunun əhəmiyyəti qeyd edildi. Tədros Atanom Gibreyesusun bu tədbirdə iştirakının önəmi vurğulandı. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin beynəha qələmdə nüfuzunun artdığı bildirildi və bu forumda xeyli sayda qonağın iştiraki bunun yaxşı göstəricisi kimi dəyərləndirildi. Qonaq ümumdü Səhiyyə təşkilatı ilə Nizami Gəncəvi Beynəlxalq Mərkəzi arasında əməkdaşlıqdan məmnunluğunu bildirərək bu mərkəzin onun rəhbərliyi etdiyi təşkilatın fəaliyyətinə göstərdiyi dəstəyi yüksək qiymətləndirdi və mərkəzin idarə heyətinin üzvləri ilə mütəmadi olaraq görüşlər keçirdiyini qeyd etdi. Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin beynəlxalq statuslu qeyri-hökumət təşkilatı olaraq müstəqil şəkildə fəaliyyət göstərdiyini və ölkəmizin də bu təşkilatın işinə dəstək verdiyini vurğuladı. Dövlətimizin başçısı hər il Bakının ev sahibi ilə keçirilən qlobal forumun beynəlxalq gündəlikdə duran məsələlərin müzakirəsi və onların həlli yollarının tapılması baxımından əhəmiyyətli platformalardan biri olduğunu qeyd etdi. Ölkəmizdə həyata keçirilən səhiyyə islahatlarının təqdirəlayiq olduğunu deyən Tedros Adhanom Ghebreyesus Azərbaycan da yaradılan icbari tibbi sığorta sisteminin müsbət proses olduğunu və onun yaxşı nəticələrini artıq özünü göstərdiyini dedi. Görüşdə KOB çərçivəsində Azərbaycanla Ümumdünya Səhiyyə Təşkilatı arasında əməkdaşlıq məsələləri ilə bağlı fikir mübadiləsi aparıldı. İqlim dəyişmələrinin dünyada müxtəlif növ xəstəliklərin yayılmasına rəvaç verdiyini və bilavasitə səhiyyə ilə bağlı olduğunu vurğulayan Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru bu sahədə də Azərbaycanla əməkdaşlıq məsələlərinə toxundu.